Mayın sonlarında dünya bazarında buğdanın bir tonunun qiymətinin bir il önceki seviye ile müqayisədə 25% bahalaşaraq 280 dollara qalxması Azərbaycanda ciddi problemler yaratmayacak. Kənd Təsərrüfatı Nazirliyinin Aqrar Tədqiqatlar Mərkəzinin rəhbəri Firdovsi Fətəlizadə Real TV-yə açıqlamasında bildirib ki, dünya bazarında yeni taxıl biçininin başlanması ilə qiymətlərin ucuzlaşması müşahidə olunur. Prognozlara görə ümumi dünya üzrə buğda istehsalının həcmi 789 milyon tona qədər artmış olacaq ki, bu keçən illə müqayisədə 1,5%-dən çox artım prognozu deməkdir. O cümlədən dünyanın əsas ixracatçı ölkələri var. Onların da istehsalının həcmi ümumən 5,5 milyon ton artıb, Parisdə 406 milyon tona çatacaq. Xüsusilə də bizim regiondakı, bizim əsas ixal ölkələrimiz olan Qara Dəniz ölkələri qrupu kimi qruplaşdırılan Rusiya, Ukrayna, Qazaxıstanda da buğda istehsalının həcmi 147 milyon tona qədər artacaq ki, bu da ötən illə müqayisədə yeni 7,7% artım deməkdir. Yəni bu proqnozlar fonunda yeni mövsüm həm də buğdanın qiymətlərinin ucuzlaşması ilə müşahidə olunur. Yəni bizim gözlədiyimiz növbəti mövsümdə bu dünyada buğda təklifinin həcmi artacaq və bu növün qiymətlərində sabit olacağı proqnozlaşdırılır. Aqrar Tədqiqatlar Mərkəzinin rəhbərinin sözlərinə görə Azərbaycanda da buğda istehsalı bu il daha ümid vericidir. Ötən ilki olan quraqlıq krizi ilə müqayisədə bu il vəziyyət daha məqbuldur. Yəni bu illərin quraqlıqdan əziyyət çəkən dəmir regionların xüsusiyyəsi nisbətən azalıb. Yəni elə dəmir regionlar olub ki, orada yağışlar oldu. Həmçinin suvarılan ərazilərdə də suvarma nisbətən məqbul səviyyədə oldu. Amma bəzi dəmir regionlarında yenə də quraqlığın mənfi təsirləri müşahidə olundu. Bununla belə ümumən keçən ilə müqayisə edəndə bu illərim həm dəmiyə ərazilərində, həm suvarma ərazilərində taxıl üzrə məhsullarlıq göstəricisinin daha məqbul səviyyədə olacağı gözlənilir. Bununla belə Dövlət Gömrük Komitəsinin göstəricilərindən aydın olur ki, ölkə bədbin senaryada hazırlaşıb və buna görə də 2021-ci ilin birinci rübündə idxal olunan buğdanın həcmini artırıb. Gömrük statistikasına görə 2021-ci ilin ilk 4 ayında ölkəyə 365.348 ton buğda idxal edilib ki, bu, ötən ilin uyğun dövrü ilə müqayisədə 30% çoxdur. Ötən ilin ilk 4 ayında ölkəyə 279.763 ton buğda gətirilib. Bu zaman buğdanın qiymətinin keçən ilin eyni dövrü ilə müqayisədə 217 dollardan 254 dollara qalxması da iş adamlarını çəkindirməyib. Çünki buğdanın daha da bahalaşacağı təxmin edilib və sonradan buğdanın tonunun 280 dollara qalxması proqnozun doğrulduğunu göstərib. Bununla belə dünya bazarında baş verən bahalaşma Azərbaycan üçün uzunmüddətli perspektivdə ərzaq buğdası üzrə təminatda yerli istehsalın payının yüksəldilməsinin vacibliyini ortaya çıxarıb. 2020-ci ildə ölkə təxminən 1,4 milyon ton buğda idxal edib. Yerli istehsal isə təxminən 1,9 milyon ton olub. Firdovsi Fətəlizadə buğda istehlakında yerli istehsalın payının artırılması üzrə progressiv addımların atıldığını bildirir. Bu addımlar həm məhsuldarlığın artırılmasını, həm də təsərrüfatların daha effektiv təşkilini əhatə edir. Ötən il Azərbaycanda 1 hektardan təxminən 3,3 ton buğda yığılıb. Avropa ölkələrində isə hektardan məhsuldarlıq 5,5 ton ətrafında dəyişib. Yəni bu istiqamətdə göstəriciləri yaxınlaşdırmaq üçün xeyli imkan var. Azərbaycanda taxılçılığın inkişafının mexanizmlərindən biri kimi iri taxılçılıq təsərrüfatlarının yaradılması təşviq olunur. Eyni zamanda bütövlükdə fermerlər qrupunun hər birinin gübrədən, pestisidən istifadə səviyyəsini ki, bunlara dövlət dəstəyi hesabına yenicə artırırlar. Hər il aqrotexniki normalara uyğun olaraq həm keyfiyyətli toxumlardan istifadə, həm də gübrə və pestisidlərin tətbiqini aqrotexniki normalara uyğun istifadə səviyyəsinin genişlənməsi ümumən məhsulların tədricdən artımını şərtləndirmiş olur. Firdovsi Fətəlizadənin sözlərinə görə hazırda Azərbaycanda yerli ərzaq buğdasından istifadə təxminən 60% səviyyəsindədir və yaxın illərdə bu göstəricinin təxminən 65% səviyyəsinə qədər yüksələcəyi gözlənilir. Bu məsələdə fermerlər arasında vahid sahədə vahid əkin konsepsiyasının təşviqi də rol oynayacaq. Yəni fermerlərə taxılın daha geniş sahələrdə əkilməsinin gəlirli olması izah olunacaq. Bu həm məhsuldarlığı artıracaq, həm də sahələrə qulluq xərclərini aşağı salmaqla fermerlərin gəlirini artıracaq. Nəticədə buğda əkən fermerlərin sayı ildən ilə yüksələcək.